Mingəçevirdə evlərə qənim kəsilən oğru dəstə saxlanılıb. Şəhər polisinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində ötən ilin dekabrından bu ilin avqustuna qədər 3 müxtəlif ünvanda yerləşən mənzildən 45 min manatdan artıq qızıl zinət əşyaları və nağd pul oğurlayan 5 nəfər şəhər sakini tutulub. Saxlanılan şəxslər əvvəlcədən müəyyən etdikləri mənzillərə gecə saatlarında daxil olaraq çirkin əməllərini həyata keçiriblər. Zaman cinayət faktları əlaqədar Mingəçevir şəhər polis şöbəsinin istintaq bölməsi tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177-ci maddəsinin müvafiq hissələri cinayət işi başlanaraq qısımda qalmışdır. Keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində qeyd olunan cinayət hadisələrinin Mingəçevir şəhər sakinləri Abbasadə Rəşad Fazıloğlu, Həmzəyev Siyavuş Həmidoğlu, Ağayev Vasif Elxanoğlu, Mirzəyev Ceyhun Ülqaroğlu və Vəliyev İsmət Azadoğlu tərəfindən törədilməsi müəyyən edilmişdir. Hələ keçən dəstə üzvləri əməllərini etiraf edərək törətdiklərindən peşman olduqlarını bildiriblər. Dırnaqarası qəhrəmanlar evlərə daxil olan zaman əvvəlcədən qurduqları plana uyğun olaraq mövqe seçdiklərini açıqlayıblar. Kimisi qarət olunacaq mənzilə daxil olan dəst özünə kömək etdiyini, kimisi də pul alaraq geyim verdiyini bildirib. Siyavuşun köməkləri özləyir, pul olur, köməkləmiş. Demək olar, gecib çıxanda köməkləmiş. Daha özü çıxan. Belə pis vəziyyətində əlində başını qazan vermişdim, yetim uşağı. Təşkilatçılığı eləmişsən də? Xeyr, belə hörmət eləmişim, o da maddiyyidir ki. Əvvəl, məntum edəcək. Faktla bağlı araşdırmalar davam etdirilir. Mingəçevir şəhər polis şöbəsindən o da bildirilib ki, həmin şəxslərin digər cinayət əməllərindən xəbərdar olanlar və zərər çəkənlər varsa, polisə müraciət edə bilər. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Mingəçevir.